Herkese merhaba arkadaşlar. Gecenlerde bir arkadaşta sorun çıktı. Yani fren pedalına bastığında motor stop ediyor. Sonra yüksek hızı sürüyorsunuz. Aracı durdurmak için fren basın ve bu sırada motor stop ediyor. Her yerde trafik ışıklarında hem zemin gecitlerde bozuk yollarda və başqa ola bilər. Arkadaşlar videoya başlanmazdan öncə kanalımıza abunə olmağı, like atmağı və qanaldakı yeni videoları kaçırmamak için zil atmağı unutmayın. Arkadaşlar bunun səbəbi elektrikli süpürgədir. Arkadaşlar burada içində bir çək val bulunan bir hortumum var. Amplifikator və əmmə manifoldunu bağlayan hortumun basıncını düşürülməsi eklemlər yenəliklə ağrı çəkir. Kontrol etmək üçün hortumu amplifikatordan ayırın və motoru çalışdırın. Ardından hortumdakı dəliyi barmaqlarınızla kapatın. Hortum sıxı isə motor devrində artışı hiss edəcəksiniz. Hava kaçağı varsa hortum deliği kapatıldığından sonra herhangi bir değişiklik olmayacaktır.